Prezident İlham Əliyev Zəngilan rayonuna səfər edib. Dövlət başçısı və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonunun Ağalı kəndində Ağalı otelinin açılışında iştirak ediblər. Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev oteldə yaradılan şərait barədə dövlət başçısına və birinci xanıma məlumat verərək bildirib ki, Ağalı oteli Zəngilan şəhər mərkəzindən 20 km məsafədə Həkəri çayı vasitəsilə yaradılmış süni gölün sahilində yerləşir. Otelin binası 3 mərtəbədən ibarətdir. Birinci mərtəbədə qonaqları foye və rahat gözləmə zonası qarşılayır. Otelin ikinci və üçüncü mərtəbələri eyni tipli otaqlardan ibarətdir. Hər mərtəbədə 39 otaq var. Həmçinin otelin hər mərtəbəsində fiziki məhdudiyyətli qonaqlar üçün xüsusi dizayn edilmiş otaqlar da mövcuddur. Ağalı otelinin zirzəmi hissəsində qonaqların sağlamlıq və istirahətini təmin etmək məqsədi ilə fitness mərkəzi yaradılıb. Dövlət başçısı Mincivan qəsəbəsinin təməlini qoyub. Baş plan üzrə görüləcək işlərlə bağlı məlumat verilərək bildirilib ki, qəsəbənin sahəsi 301,51 hektardır. 2040-cı ilədək qəsəbədə 9088 nəfər üçün 630 fərdi ev və bir neçə mərtəbəli yaşayış binalarının tikilməsi nəzərdə tutulub. Mincivan qəsəbəsində yaşayacaq əhalinin məşğulluğunun təmin olması məqsədi ilə idarə etmə, mədəniyyət və əyləncə, iqtisadi inkişaf obyektləri, xidmət və kommersiya müəssisələri yaradılacaq. Böyük aidişə dair birinci dövlət proqramına müvafiq olaraq, birinci mərhələ üçün layihələndirilən ərazinin sahəsi 153,4 hektardır. Bu mərhələdə Mincivan qəsəbəsinə 3146 nəfərin köçürülməsi üçün 628 fərdi ev və 92 mənzildən ibarət bir neçə mərtəbəli 4 yaşayış binasının tikintisi nəzərdə tutulur. Prezident İlham Əliyev Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Zəngilan və Şayıflı su elektrik stansiyalarının açılışlarını edib. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Baba Rızayev dövlət başçısına görülən işlər barədə məlumat verib. Qeyd edilib ki, Azərenerji ASC tərəfindən Oxçuçayın Zəngilan rayonunun ərazisindən keçən hissəsində hər birinin gücü 10,5 MW olmaqla 4 yerdə ümumi gücü 42 MW olan Zəngilan su elektrik stansiyaları silsiləsi layihələndirilərək qısa vaxt ərzində tikilib. İşğaldan azad edilən ərazilərdə ən böyük silsilə su elektrik stansiyası olan Zəngilan silsiləsindən Cahangirbəyli SES 2023-cü ildə Prezident İlham Əliyevin iştirakı ilə istismara verilib. Şayıflı və Zəngilan SES-lər açılışa hazır vəziyyətə gətirilib. Sarıqışlaq SES-də isə işlər başa çatdırılıb. Bildirilib ki, Araz çayının sol qolu olan Oxçuçay üzərində inşa edilən
səsləri su ilə təmin etmək üçün dəniz səviyyəsindən 600 metr yüksəklikdə baş su qəbul edici qurğu tikilib. Ümumi uzunluğu 83 kilometr olan və 36 kilometrlik hissəsi Ermənistan ərazisindən keçən çaya mütəmadi olaraq Qacaran, Zəngəzur, Mis Malibden, Qafan dağ mədən kombinatlarının ağır metal tərkibli mədən tullantıları axıdılır. Bu amillərə görə Oxçuçayın üzərində baş su qəbul edicinin yaradılması enerji istehsalından əlavə ekoloji cəhətdən olduqca əhəmiyyətli hadisədir. Belə ki, baş su qəbul edicinin tikilməsi ermənilər tərəfindən sənaye üsulunda çirkləndirilən çay yatağının təmizlənməsinə, flora və faunanın dirçəlməsinə yardım edəcək. Eyni zamanda daşqınların qarşısının alınması və su itkisinə yol verilməməsi üçün su qəbul edicinin yaradılması olduqca əhəmiyyətli hadisədir. Diqqətə çatdırılıb ki, hər birinin gücü 10.5 MW olmaqla, ümumi gücü 21 MW olan Zəngilan və Şayıflı su elektrik stansiyaları üçün maşın zalları tikilib. Çətin iqlim və sərt relyefli ərazidə yerləşməsinə baxmayaraq, burada böyük həcmli torpaqlama, betonlama və digər işlər həyata keçirilərək sıfırdan yeni səslər tikilib. Yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq, ekoloji cəhətdən təmiz enerji istehsal edəcək Zəngilan və Şayıflı səslərdə rəqəmsal qaydada məlumatların axını mərkəzə ötürülməklə yanaşı məsafədən idarə edilməsi təmin olunub. Dövlət başçısı Zəngilan və Şayıflı su elektrik stansiyalarının tikintisindən və yaradılan şəraitdən bəhs edən video çarxa baxıb, Prezident İlham Əliyev stansiyaları işə salıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan məscidinin açılışında da iştirak ediblər. Prezidentin köməkçisi Anar Ələkbərov dövlət başçısına və birinci xanıma görülən işlər barədə məlumat verib. Qeyd edək ki, Zəngilanda yeni məscidin təməli şəhər işğaldan azad edildikdən sonra 2021-ci il aprelin 26-sında Prezident İlham Əliyev tərəfindən qoyulub. Məscidin tikintisi Heydər Əliyev Fondu. Paşa Holding MMC-nin dəstəyi ilə həyata keçirilib. Ermənistan 30 illik işğal dövründə əzəli Azərbaycan torpaqlarında olan bütün dini abidələrimizə qarşı vəhşiliklər törədib. İşğal dövründə Zəngilan şəhərindəki tarixi məsciddən tövlə kimi istifadə olunub. 19-cu əsrdə inşa edilmiş və memarlıq abidəsi kimi inventarlaşdırılan məscid dağıdılıb, ilkin görkəmini 70%-ə qədər itirib. İşğal altında olan ərazilərimizin azad edildikdən sonra Qarabağdakı tarixi, dini və mədəniyyət abidələrinin bərpası layihələri çərçivəsində Zəngilan məscidində bərpa tikinti işlərinə başlanılıb.
yerli və xarici ekspertlərdən ibarət işçi qrup məscidin mövcud binasında qiymətləndirmə aparıb və buna əsasən binanın konservasiyasına qərar verilib. Konservasiya olunan tarixi məscidin yanında isə yeni məscid inşa edilib. Yeni məscid binası düzbucaqlı, plan quruluşlu, 2 minarəli, 3 nefli layihələndirilib. Məscid binasında 220 və 100 nəfərlik ibadət zalları yaradılıb. Məscidin minarələri və günbəzi kaşı və kərpicdən yığılıb. İnteryerdə nəqqaşlıq işləri aparılıb. Minbər və şəbəkə elementləri təbii ağacdan hazırlanıb. Prezident İlham Əliyev Zəngilan şəhərinin daxili yol kommunikasiya şəbəkəsinin təməlini qoyub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov dövlətimizin başçısına görüləcək işlər barədə məlumat verib. Bildirilib ki, layihə üzrə şəhər daxili yolların ümumi uzunluğu 31 kilometrdir. Layihənin birinci mərhələsində ümumilikdə 17,14 kilometr uzunluğunda yollar salınacaq. 2 və 4 hərəkət zolaqlı bu yolların eni 18-34 metr olacaq. Yol boyu velosiped və piyada zolaqları yaradılacaq. Yaşıllıqlar salınacaq. Dövlətimizin başçısına Horadiz-Zəngilan avtomobil yolunda görülən əsaslı təmir işləri barədə də məlumat verilib. Qeyd edək ki, Horadiz-Zəngilan avtomobil yolu Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan və işğaldan azad edilmiş ərazilərimizin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biridir. Uzunluğu 61 kilometr olan Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmiri dövlət başçısının müvafiq sərəncamına əsasən həyata keçirilib. Təmir tikinti işləri Hacıqabul-Bəhrəmtəpə, Mincivan, Ermənistan ilə dövlət sərhədi avtomobil yolunun Horadiz-Zəngilan hissəsində aparılıb. Tikinti işlərinin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda işçi qüvvəsi və texnika cəlb olunub.